Uyğunluğu tapın. Qeysəriyyə, əsnaf, karvansara. Qeysəriyyə. A. Naxçıvanda inşa edilmiş örtülü bazar. Uzun Həsən tərəfindən Təbrizdə inşa edilmiş ən böyük bazar. Ticarət yolları üzərində karvanların dayanacaq yeri, mehmanxana tipli tikili. Sənətkar bilik, seyx təşkilatı. Şamaxıda inşa edilmiş ən böyük bazar. Burada indi biz baxırıq. 1. B variantı alınır. Uzun Həsən tərəfindən Təbrizdə inşa edilmiş ən böyük bazar Qeysəriyyə bazarıdır. Deməli, birinci cavab olur B. Əsnaf, deməli, sənətkar birliyi seyx təşkilatı, əsnaflar adlanır. 2, deməli, D variantıdır. Karvansara, baxırıq, ticarət yolları üzərində karvanların dayanacaq yeri mehmanxana tipli tikili. Eyni zamanda 17-ci əsrdə bunlar xarici ticarətin mərkəzində hesab edilirlər Azərbaycanda. Deməli, 3, C variantı alınır. Beləliklə, testimizin cavabına baxırıq. 1, B, 2, D, 3, C. Cavab A variantı alınır.